Azərbaycan şəxsiyyətinə salam. Azərbaycan müstəqilliyini əldə ediyəndən biz daim silahlı qüvvələrin bu gününü qeyd edirdik, amma hər dəfədə ürəyimizdə bir xal qalırdı. Çünki torpaqlarımız işğal altında idi. Amma 2020-ci ildə torpaqlar işğaldan azad olunandan sonra ilk dəfədir ki, silahlı qüvvələrimiz bu gününü əsir qalıb ordu kimi qeyd edir. Elə bu barədə danışmağın niyyətimiz var. Elə ona görə də Real İnterview studiyasında Müharibə Əmək Sağlıq Qüvvələri Veteranlar Təşkilatının sədri müavini Polkovnik Cəlil Xəlilov qonağımızdır. Cərimə mənim hər vaxtınız xeyir, bayramınız mübarək. Çox sağ olun, təşəkkür edirəm. Uğurlar. 38 il təqribən hələ siz xidmət eləmisiniz oh, və yeah. bir qayda olaraq bu qədər stajı olan insanlarla söhbət edəndə bilirəm ki, onlar müharibə, ordunun inkişafı, ordunun getdiyi yollar, bütün bunlar barəsində analitik nöqtəyə də çox maraqlı danışa bilərlər. Bəs söhbət bizim ordudan gəlir. Bu günə qədər ordumuzun ümumi xəttini necə qiymətləndirmək olar? Çox sağ olun Elqar müəllim. Doğrudan da bu günləri biz ordumuzun bayramını, xüsusi əhval-ruhiyyənin qeyd eləyirik və onun keçmişinə də biz bir ekskursiya edək. Birincisi Azərbaycan ordusu 18-ci ildə çətin, ağrılı şəraitdə yarandı. Baxmayaraq ki, həmin dövrdə Azərbaycan hər tərəfli təzyiqlərə məruz, məruz qalmışdı. Bolşevik taşnaqlar Azərbaycan ordusunun intizamına maneçilik törədirdilər. Amma az müddət olmasına baxmayaraq bu ordu yarana bildi. Məhen qüvvələr toplaya bildi. Məhen mübarizələr apara bildi. Amma bu çox çəkmədi. Müstəqillik dövrü 23 ay o olduğu dövrdə Azərbaycan ordusuna Azərbaycanın tanınmış tarixi şəxsiyyətləri, tarixi sərkərdələri rəhbərlik edə elədi. Şixlinski kimi, Mehmandarov kimi. Növlər qurdular bu ordunu, amma imkan verilmədi bunun inşaafına. Nə no, Sovetlər dövrü tarixinə isə baxsaq, Sovetlər dövrü tarixinə də ekskursiya etsək, həmin dövrlərdə də bilirsiniz, Çar Rusiyası dövründə Azərbaycanlıların orduda xidmətə aparmırdılar. Azərbaycan müəyyən bir xüsusi vergi ödəyirdi ki, onlar ö, xidmət etməsinlər və Sovetlər dövrünün ilklərində də yarandığı dövrlərdə də bir müddət uzun müddət demək olar ki Azərbaycanlıları ancaq o strateji xidmət sahələrinə buraxmadılar. Azərbaycanlılara ancaq nəvin tikinti batalyonlarında, tikinci hərbi hissələrində istifadə etdilər. Arxada. Adicə də bu ali hərbi məktəblərə, ali hərbi akademiyalara təzcilik göstərirdilər Hı -hı. və bəhanə edirdilər ki, bunlar rusilin zəif bilir və s. və s. inkişaf edə bilmirdi bizim gənclərimiz, orduda xidmət apara bilmirdilər. Amma bu 60-cı illərin axırlarında Azərbaycana böyük şans oldu ki Azərbaycanlılar orduda xidmət etməyə başladılar. Bu da ümumillidir Heydər Əliyevin zəhməti ilə nəziyyəti ilə başa gəldi. Keçmiş Sovetlər ölkəsinin rəhbərliyi qarşısında məsələ qaldırdı. Azərbaycanda ali hər məktəblərin fəaliyyət göstərməsinə nail oldu. Azərbaycanda Naxtmanski məktəbin açılmasına, oranı qurtaran kursantlar SSRİ kimi böyük bir ölkənin arasında olan ali hərbi məktəblərə qəbul oldular imtahansız. Qurtardılar və elə həmin dövrdə də mən Ali Heydərəvin göstərişi ilə, tapşırığı ilə Azərbaycanların konkurssuz ali hərbi məktəblərə qəbul olmasına mən də ali hərbi siyasi məktəb həmin dövrdə qurtardım. Və bunlar ə, bütün qoşun növlərində xidmət etməyə başladılar. Az da olsalar dəcə dəcə xidmət edirdilər. Həmin müdafiə nazırında, quru qoşunlarında, dəniz qüvvələrində, o cümlədən sərhəd qoşunlarında Azərbaycanlılar xidmət edirdilər. Əsəri dağılan ərəfədə bizim ordumuz yox idi. Kadrlarımız biraz da olsaydılar, həmin o kadrları bəzən başqa dövlətlərin arasında xidmət etdiklərinə görə, başqa dövlətlərin arasında ali hərbi məktəb qurdardığıqlarına görə, bəzən onlara şüpheylə yanaşırdılar. Bəzən onları o ə, həmin sahələrə təyin etmirdilər, hərbi sahələrdə xidmət ə, sahələrinə təyin etmirdilər. Bu bir az çətinlik yaradırdı. İlk günlərdə siz görürsünüz, ordunun olmamasından, Azərbaycan ordusunun olmamasından Ermənlər istifadə etdilər. Keçmiş o ESR qoşunlarından istifadə edərək Azərbaycan torpaqlarını işğal hamı ərs qoydular. Məsələn 366-cı taborla siz gördünüz Qarabağda nələr törətdilər. Hansa hadisələr törətdi, nə qədər insan qırğını, nə qədər fəlakətlər törətdilər. Bizim Azərbaycanlılara 1 milyon insanları qaçqın köçkün ordusuna çevirdilər. Yəni bu dövrdə müqavimət göstərmək keçmiş əsəri qoşunlarına mümkün deyildi. Və həm də ki həmin dövrdə idarə etmə Azərbaycanda çox yox idi. Bir mərkəzdən idarə olunmurdu. Ordu keçmiş SSR-dən qalmış silah-sursatlar müxtəlif insanların əlinə düşmüşdü, separatçı qüvvələrin əlinə düşmüşdü. Bu separatçı qüvvələr də müxtəlif iddialarla çıxış edirdilər. Cəfəz sonrasında vurışmaq əvəzinə prezident aparatının qarşısında vəzifələr tələb eləyirdilər, iddialar tələb eləyirdilər, onu tutmaq, bunu tutmaq və s. insanlara problemlər yaradırdılar. Bunun nəticəsində torpaqlarımız işgala məruz qaldı. 93-cü ildə Uğur Milli Liderin ikinci dəfə hakimiyyətə qayıdışından sonra ordu qurucularına xüsusi diqqət yetirilməyə başladı. Professional insanlar orduya qaytarıldı, ordunun təminatına diqqət yetirildi, o hərbi məktəblərin fəaliyyətinə xüsusi diqqət yetirildi. Kadrların hazırlanmasına həm Azərbaycanda, həm Azərbaycandan kənarda xüsusi diqqət yetirildi və ordu paeytabla güclənmə başladı. Mən bunu həm də ondan əsaslandırardım ki, Edir Əlevin strateji addımlarından biri də neft kontraktının imzalanması idi. Neft kontraktı imzalandıqdan sonra Azərbaycana 41 xarici ölkə sərmayə qoymağa başladı. Bu dövlətlərlə əlaqələr saxlamaq, Azərbaycanla əlaqələr saxlamağa başladı. Və o sərmayələrin hesabına, o neftin dünya bazarına çıxarılmasını hesabına Azərbaycan ordusu ən müasir texnikaya sahib idi ən güclü ordulardan biri bu günləri hesab olunur çünki professional kadrları xarici də hazırladılar hərbi akademiyalar açdılar məktəblər açdılar təminatına ordunun xüsusi yer verdilər onların sosial müdafiəsi təmin olundu bu məsələlərin həllində artıq Azərbaycan ordusu günü-gündən güclənməyə başladı ümumilli liderin varisi hörmətli ilham əliyev cənabları da hakimiyyətə gələndən orduya xüsusi diqqət göstərdi Völqar qarşısında məqsəd qoydu. Qarabağ torpaqları işğaldan azad olunmalıdı. Bunu beynəlxalq simpoziumlarda da çıxışlarında deyirdi. Ondan sonra Azərbaycan da mötəbər tədbirlərdə də bunu xüsusi qeyd eləyirdi və ordunun qarşısında xüsusi tapşırıqlar qoydu. Yüksək ordu döyüş hazırlığına malik olmalıdı. Yüksək mənə psixoloji durma hazır olmalıdı və bu vəhdət təşkil elədi bütün Azərbaycan xalqı ilə. Azərbaycan xalqı da istəyirdi ki bu torpaqlar işğaldan azad olsun. Azərbaycan xalqı Ali baş komandan ət, ətrafında birləşməyi bacardı. Gənclər yüksək hərbi vətənpərvərlik ruhuna kökləndi. Yəni bunlar hamısı böyük o lahyələrin, böyük Azərbaycanın xarici siyasəti ilə əlaqələndirilmiş, aparılmış işlərin nəticəsi kimi bunu qiymətləndirmək istərdim mən və bu da nəticə verdi. Bu günləri biz həmin 16-cı ildə həmin bu son 44 gün müharibədə Azərbaycan əskərinin rəşadətini gördük. Azərbaycan ordusunun gücünü gördük. Azərbaycan ordusunun texniki imkanlarını gördük. Bu günləri xarici ölkələr Azərbaycan ordusunun müharibə təcrübəsini öyrənməyə cəhdlər göstərirlər. Bu 44 gündə Ermənistanın və keçmişdə Sovetlar ölkəsinin köməyi ilə qurduqları istehkamlar 44 gündə Azərbaycan ordusu darmadağın etdi. Buna bu günləri inanmaq istəmirlər. Bu günləri bunu görsələr də, bilsələr də bəziləri təəccüblə yanaşırlar ki, və Ermənistanın o mif ki, bunlar e, yüksək hazırlığa malikdirlər, ordiya malikdirlər, bunu darmadağın Azərbaycan ordusu etdi, Azərbaycan əskəri etdi. Biz bu günləri o qəhrəmanları ıı, yad eləyirik. Orda bizim şəhidlərimiz də oldu təbii ki. O şəhidlərin ruhu bu günləri şadddır ki, o Azərbaycan ordusu qələbəyə nail oldu. Və bu günləri biz Azərbaycan əskərimiz fəxrlə gəzir və fəxrlə qeyd eləyir və dünya azərbaycanlılarını bu askerlərimiz sevindirdi. 50 milyon Azərbaycan xalqı bu günləri o qürur hissini özlərinə qaytardılar. Fəxrlə bu gün deyə bilərlər ki, Azərbaycanın qalıb ordusu var, Azərbaycan ərazi bütövlüyünü təmin etdi və bu son 100 il dövrü götürsək, son 100 ildə Azərbaycan heç bir bu 44 gün mübaribədə əldə etdiyi nailiyyəti əldə edə bilməmişdi. Bu Ali başkomandanın xüsusi əməyi zəhməti nəticəsində, ondan sonra böyük sərşərdərik məharəti nəticəsində başa gəldi. Bu həm ordu komandanı kimi, həm ali başkomandan kimi, həm diplomat kimi, həm bu bütün informasiya blokad datalarını Ermənistanın Azərbaycan haqqında 30 ildə apardığı bütün o informasiya blokadasını darmadığını etdi. Dünya ictimaiyetini inandıra bildi. Dünyanın aparıcı dövlətlərini Azərbaycan prezidenti inandıra bildi. Siz görürsünüz ki, bunun əgər ə, hesablasaq, mən bilmirəm, neçə gün o xarici dövlətlərin informasiya mərkəzləri ilə ən belə hazırlaşmış ə, təxribat xarakterli sualların qarşısında Necə çevik, operativ, diplomatik olaraq cavablar verirdi. Bu da Azərbaycan xalqı qarşısında, Azərbaycan prezidenti qarşısında dünya ölkələrində xüsusi bir mövqe yaratdı, xüsusi bir reytinq yaratdı prezidentə qarşı. Bu günləri prezidenti ona görə qeyd edirlər onun xüsusi xidmətlərini və ən güclü prezidentlər sırasında onun adını yazırlar böyük hərflə yazırlar. Bizim yerə 2 gün bundan öncə bizim təşkilatda böyük bir konfrans keçirildi. Bu konfrans həsr olunmuşdu ki, Türkiyə Azərbaycan Hı -hı. Ə, qəbul etdiyi bəyannamə ilə bağlı orada çıxışlar oldu. Çıxışlarda mən onu buradan da səsləndirmək istəyirəm. Bəziləri təklif etdilər ki, Azərbaycan Respublikasının ali başkomandanına milli qəhrəman adı verilsin. Amma mən sizin tribunadan əvvəllər də səsləndirmişdim ki, bu günləri bəli, baxılmalı idi. Azərbaycan Respublikasının ali başkomandanı ən ali biyə n ali fəxrə ada layiqdir çünki o azərbaycan xalqına yaşatdığı bu qələbə tarixdə qaldı və onun əbədləşdirilməsini də bəyannamədə bəyannaməyə imza atmaq üçün Azərbaycanın təhlükəsizliyini, onun iqtisadi inkişafını, mədəni inkişafını, humanitar əlaqələrini, beynəlxalq əlaqələrini bir daha gücləndirdi və ona təminatına necə deyim imza atdı. Ha bu çox böyük bir qələbədir, tarixi qələbədir. Biz buna sevinirik və dönə-dönə Azərbaycan Respublikasının ali başkomandanını, onun rəhbərliyi altında olan ordumuzu, əskərlərimizi, zabitlərimizi, generallarımızı ə, təbrik eləyirik. Onlara bu şərəfli xidmətlərinə uğurlar, nailiyyətlər diləyirik və biz bu günləri Azərbaycan xalqı arxayındır ki, onun dövlətinin axırıncı metrəsində onun sədaqətli askəri dayanıp zabiti dayanıp və he heç vaxt da mən inanıram ki düşmən bir daha o ərazi iddiasına düşməyəcəklər, onlar torpaq iddiasına düşməyəcəklər çünki onların qarşısında gücdür Azərbaycan ordusu, Azərbaycan əskəri, Azərbaycan sərhədçisi dayanır. Mən bir qayda olaraq bu müharibənin bütün o gedişatına baxanda ali baş komandan, ordu, xalq üçlüyü mənmişi Bə... gözümün qabağındadır və digər tərəfdən hansı xüsusiyyətlər bu üçlüyü yaranmaqda kömək elədi. Biz əslində qalsa bəli iqtisadi nöqteyi-nəzərdən də çox güclü idi orada güclü idi, amma başqa hansı məqamlar, hansı xüsusiyyətlər bizə biz kömək elədi? Vətənpərvərliyimizin, bu Azərbaycan kənclərində olan vətənpərvərlik, mənəvi psixoloji durum, ali başkomandana inam, ali başkomandanın ilə müharibə dövründə e, hər gün çıxışları və vaxtı xalqa müraciətləri xalqı inandırdı. Bəsən barmaq arası bahalılar belə fikrini dəyişdilər. Ondan sonra, e, necə deyim, yüzlərlə Azərbaycanda olan qeyri-hökumət təşkilatları, partiyalar Azərbaycan Respublikasının prezidentinə dəstək oldular. Yanında oldular. Azərbaycan xalqı prezidentin yanında oldu, Azərbaycan əskərlərinin yanında oldu. Bu inam bu gün də Azərbaycan xalqında var. Mən İnanmıram ki, bir də düşmən necə deyim, cürət eləyib Azərbaycan torpaqlarının işğalına cəhd göstərsin. Məs 26 iyun ərəfəsində istər hərbiçilərin mən vəzifələrin 26-cı cəphə cəphə dizadı da olsa işğaldan azad olunmuş ərazilərdə. Həl Bəli. Bəli, Elqəbəy, çox, çox gözəl bir məqama toxundunuz. Mən elə bu məsələlərdə həm də mən ondan ə, bir məqamı da əvvəlki sualınıza cavab Hı. kimi ə, qeyd eləmək istəyirəm ki, Türkiyənin xüsusi bizə bu məsələlərdə kömək olması. Pakistanın xarici dövlətlərdən ə, Türkiyə Cumhuriyyət Başkanının bəyanatları, Xarici İşlər Nazirinin bəyanatları Azərbaycanın tək olmadığını və müxtəlif ə e, necədir tribunallardan bularının səsləndirilməsi xarici dövlətlərin bu məsələlərə e, qarışmaması Azərbaycana imkan verdi ki, Azərbaycan təkbaşına öz ərazi bütövlüyünü təmin etdi. İkinci prezident həmişə olduğu kimi bu gün də Azərbaycan ordusuna, Azərbaycan əskərinə xüsusi diqqət qayğısı ilə yanaşır. Elə bir neçə gün ummandan öncə və hətta qələbədən sonrakı dövrlərdə də Azərbaycan əskərlərini, Azərbaycan sabitlərini, Azərbaycan generalarına xüsusi mükafatlarla, tə, ə, mükafatlarla mükafatlandırdı. Onların uğurlarını, qələbələrini ə, etdi və buna görə də biz Ali Başkomandanına da təşəkkür eləyirik və mükafat alan bütün əskərlərimizi, zabitlərimizi təbrik eləyirik, onlara uğurlar, müvəffəqiyyətlər arzulayırıq. Mən bir daha səminət adına bildirirəm Cəlil müəllim, uğurlar sizə. Çox sağ olun. Müharibə Əmək Silahlı Qüvələri vəsələr təşkilatının sədri müavini Cəlil Xəlilov Real TV-də qonağımız idi və bir qayda olaraq Cəlil müəllimlə çox təsirli söhbət eləyirik və Bu dəfə də cənil məllimin formasına baxanda mənə hərbi formada ən çox xoşuma gələn bir eləmet var. Orden və medalların plankası deyirlər. Bax, həmin plankalara. Çoxdur. Məs 38 il xidmət etdiyinə görə bu qədər mükafatlara layiq görülüb. Və dünən bizim ordunun hərbiçilərinə verilən medalların da sayına baxanda görürük ki, bəli, bir neçə il, bir neçə 10 ildən sonra da bizim hərbiçilərin formasında belə plankaların sayı çox olacaq. Mən ümid eləyirəm ki, həqiqətən də belə plankaların sayı getdikcə artacaq. Bu həm də bizim ordunun, bizim döyüşçülərin, əskərlərin, zabitlərinin fərq eləməz göstəricisidir. Onların əsl vətənpərvər, döyüşkən və çox güclü ordu olduğunu göstərən bir elementdir. Salamat qalın. Əsas oldu.